Bir vaxtlar bu Səkimət Haciyev var idi. Səkimət Haciyev Azərbaycan xalqı qarşıb qoymuşdu dağın başına müharibə vaxtında. Hətta evli qadınlar bu girdlə Facebook-da, YouTube-da onun haqqında ə, belə sözlər yazırdılar ki, bəs eşək burun şişiri, nə yeşəyi var, aşağı olur, filan olur. Ola evli qadınlar yazırdı. Məndə də əgər ona nə e reaksiya verirdi? Özü də təbii ki, müasirlikdə indi hər kəs istədiyi şeyə yaza bilər. E sosial şəbəkələrdə paylaşa bilər. Amma mənim üçün maraqlı olan budur ki, bu Sikmət Haciyev bəs Azərbaycan xalqının içində gəzirdi, dolaşırdı, videolar çəkirdilər, paylaşırdılar. Durmadanmı qalxıb qolmuşdurlar məndə aşağıma başına. İndi bəs bu Sikmət Haciyev hər dədə Qarabağ qazları özlərinə yatdırır, kəsir, doğrayır və bir özün asır. Niyə çıxıb indi bu Qarabağ qazlarının yanında gəzmir, onların problemləri ilə məşğul olmur? Niyə Azərbaycan xalqının də əlindən tutmaq istəmir? Yəni İstər müharibə vaxtı, istər müharibədən sonra yalnız məmurlar öz rejtiqlərini qaldıxmaqdan ətəri Babilləsinə cicidllıq cicidllıq addım maratırdı. Bizim cicidllıq kəsim vardı, o, var da, o bəzi cicidllıqlar var. Eləs kimət Hacıevlərə, nəvələrim İlham Əliyevlərə, Qəheva Mehriman Əliyevlərə aldanırdı və onların yalanlarına uyurdu və yalanlarına uyub onları qaldıxı qırdı məndə aşağımdan başına özlərindən onlardan aşağıda gördülər. İndi qalxanda ay o kəsim o Sikmət Haciyevin daş aşağılarından öpən kəsim. Harda sus? Harda yoxumsunuz? Dün çağıran bu Hökumət oğlu gəlsin Qarabağ qazilərinə, şəhid ailələrinə. Nə bilməyəm məclədə kimsə sizlərə yetimə, yüsürə, kasıba, əlçusunda niyə tutmur? Hə onun səlahiyyətində deyil. Bu on, daşağımı onun ağzında və müharibə vaxtı özünü götünə başlanıb axırdı. Müharibədən sonra hər şey fərqli olacaq. Nə derdi onun səlahiyyətində deyilcə? İlhamın yandığı adamlardan biri idi də de, çünki cənab prezident bəs Qarabağ qazları özün yandırır. Nətər olar bu Arvadın ağzına basdığın bu qəhpə saxlayan İnhan Əliyev, Müslüm Maqamayevin arvadıdır, qızıdır, gəlinidir, götürür qucağında yerə qoya bilər. Hə? Aparı Hilton otelinə, Hilton otelində mamışın necə lazımdısa yalaya bilər. Amma Qarabağ qazlarının problemindən maraqlana bilmir. Sonra da özünüzə deyirsiniz ki, vətənpərvərlik Səncə o sturağa basmın da. O sturağa basmın da özünüzü müharibə vaxtında vətənpərvər görsədiniz. Müharibə bitəndən sonra vətən uğrunda can qoyan insanları qozuza belə qoymursuz. Birincisi vətən uğrunda get can qoyanlar insandadır, kuna. Ceyniyə Qarabağda döyüşürlər, Cey bilham evrin niyə əlində oynayırlar? Döyüşməydiniz, şəkəsli olməydiniz. İlhamın sözü budur. İlhamın bir dəqiqə sizə qarşı reaksiyası budur. Deyir, döyüşməydin, şəhid 50 olməydin. Qəzə olməydin. Siz Ceyb Qarabağda döyüşəndə Sikmat Haciyevlər İham Əliyevlər, Mehriban kimi qəhbələr gəlib Londonda özlərinə 700 milyon mülklər alırdı. Biz çıxıb deyən deyirdik ki, vətən xayını həmin mövzunun yeri deyil. Ayındaq ağzınıza basım sizin mə vətən xayını deyənlər. Ba ağzınıza geydirim sizin. İndi çuxunda yaxşının müharibə bitdi. Çıxın deyindir. Cənab prezident, bə 700 milyonu hardan almısan bu şeyi? İham Əliyev zuar qoyur. Sənə necə lazımdı? Oy, dibi nə qədər ot susur İham Muza. Kimşin ilhamın götünə girirsə, yaxşılar çıxıramayık, yaxşılar sonra şey eləməsindən, üqulayın başdan keçməsindən ki, ayıb zəiddir. Yoq, kim ki ilhamın götünə girdiy, mühaqqiqətdə ilham bayındılar götdən necə qoyur? Bam, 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 bam. Gəl indi götünüzü dağıtsın ilham. Əliyə.